Salam dostlar, hər birinizi bir daha salamlayıram. Bugünkü dərsimiz sizinlə Azərbaycan mahnılarının bir çoxunda istifadə olunan bir ritm olacaq. İlk öncə ritmi göstərim, daha sonra xırdalıqlarını başlayıq öyrənməyə. Ritmin tərkibi nədən ibarətdir? Sayları göstərək. Tək, 1, 2, 3, 4 gedəcəyik. Tək. Burada bir bu bağlamamız sarıcaq dostlar. Bizdə əsas vacib olan hissə, bilmədiyimiz hissə, bax budur. 4, 3, 2, 1. Bu barmaqlarımızı bel açmalıyıq. 4, 3, 2, 1. 4, 3, 2, 1. 4-dən başlayıb, 1-də bitirməliyik. Baxın, belə də yoxlaya bilərik. 4, 3, 2, 1, 4, 3, 2, 1. Biz əslində bunu günün hər bir saatında və olduğumuz yerdən asılı olmayaraq imkan dərəcəsində, yəni sözüm odur ki, gitarsız da məşğul ola bilərik. Ayağımızda, partanın üstündə, stolda fərqi yoxdur. 4, 3, 2, 1, 4, 3, 2, 1, 4, 3, 2, 1. Diqqətli olmalıyıq ki, baş barmağımız burada. 4-də başlayıb, 1-də qutarmalıyıq. Daha sonra gitarda eləyə bilərik. Daha sonra bağlamayla. 1 çoxlu məşğul olmayıq. Başlayaq. Tək, 1, yuxarı 2, aşağı 3, yuxarı 4. Tək, 1, 2, 3, 4. Təki biraz uzadırıq. Tək, 1, 2, 3, 4. Tək, 1, 2, 3, 4. Bağlamaya fikir verin. Bağlama zamanı bildiyimiz kimi bütün səslər kəsilməlidir. Bu qədər dostlar. Bir sualınız, bir soruşmaq istədiyiniz bir şey olarsa, rəylərdə fikrinizi bildirə bilərsiniz. Hələlik dostlar.